Müemmalı şekilde ölen Mehmet. Dediler ki, özünü ağaçtan asıbdır. Ama o heyette ağaç yok da. Bacıdan şok iddialar. Gece öldürüp. Bizi hədəlliler, korkudurlar. Qəhrəman nömrə 1 psixologiya mərkəzinə getdi. Psixoloqun dedikləri hər kəsi şoka salacaq. Kəndisindən dərin analiz alaraq şu bilgiyi verə bilirim ki... Qəhrəman iyunun 4-də baş verənləri danışacaqmı? Bugün saat 16-da səni axtarıram da.